Salam dəyərli izləyicilər, əsas daha 9-cu sinif şagirdləri. Bildiyimiz kimi sabah, yəni 13 apreldə birinci zonadan bütün 9-cu siniflər imtahan verəcək, buraxılış imtahanı verəcək. Videomuz çox qısa olacaq, imtahan haqqında qısaca məlumat verəcəm. İmtahanı necə planlaşdırma, necə qurmaq lazımdır. Ümumiyyətlə uşaqlar, bu videonu izləyəndə artıq axşam saatları olacaq. Bundan sonra özünüzü yormayın. Bu günə qədər nə oxumusunuzsa, nə öyrənmisinizsə sizin üçün kifayət eləyir. Yəni yormayın özünüzü. Axşam, yəni gecə ən azı 8 saat yatın, beyninizi tam dincəldin. Bir şey oxumanıza ehtiyac yoxdur. Onsuz da uşaqlar nə oxumusunuzsa bu sizin üçün kifayət eləyəcək. Yaxşı hazırlaşan şagirdlər, həqiqətən əziyyət çəkən şagirdlər nəticələrini göstərəcəklər. İmtahan çətin olmayacaq. Uşaqlar 25 sual olacaq bildiyimiz kimi. 25 sualın 6, 7, 8 sual çox sadə sual olacaq. Həddindən artıq asan suallar olacaq. 7-8, növbəti 7-8 sual uşaqlar orta səviyyəli və asan sual olacaq. Hətta asan deyə bilərik ona. Növbəti 6 sual, 7 sual, belə deyək. Bu artıq orta səviyyəli suallar olacaq. Yəni uşaqlar belə deyim, ilk 12-14 sual çox sadə suallar olacaq, yazılı suallar olacaq. Yəni nəticəsi minimal nəticə göstərmək istəyən şagirdlər buna diqqət eləyə bilər. Sonrakı 4 sual isə, ən sondakı 4 sual isə o biraz çətin olacaq. Düşünürəm ki, üçbucaq mövzusundan biraz çətin sual düşə bilər və yaxud da simmetriya, paralel köçürmə buna aid maraqlı, simmetrik terminlərə aid maraqlı sual çıxa bilər və yaxud da funksiyaya aid maraqlı sual çıxa bilər. Hər il, məsələn, keçən il funksiyaya aid çətin sual düşmüşdü. İndi bu il görək necə olacaq. Videonu çox uzun tutmayacağam. İmtahanda qətiyyən özünüzü həyəcanlandırmırsınız. Ən yaxşı hansı fənni bilirsinizsə, həmin fəndən başlayın. Azərbaycan dilini bilirsinizsə, Azərbaycan dilindən başlayın. İngilis dilini bilirsinizsə, İngilis dilindən başlayın. Amma riyaziyyatı ən sona saxlamayın. Ən sonuncu fənniniz riyaziyyat olmasın. Çünki ilk 2 fəndə beyninizi yorasınız, 3-cü riyaziyyatı yazanda artıq həll edə biləcəyiniz suallarda da ilişəsiniz. Yaxşı olar ki, birinci riyaziyyatdan başlayın. Olmasa da əmsalda ikinci riyaziyyatdan başlayın. Vaxtınızı düzgün bölüşdürün. Bir sual üzərində çox fikirləşməyin. Maksimum 40 saniyə, 1 dəqiqə fikirləşdiniz, tapa bilmədinizsə keçin o sualı. Bir sualı 10 dəqiqə, 5 dəqiqə, 6 dəqiqə fikirləşməyin. İnşallah vaxtınız gedir. Vaxtınızı düzgün bölüşdürün. Bildiyin, məsələn, hər fəndən, riyaziyyatdan tutaq ki, 18 dənə, 15 dənə sual yazdın, garantidir bu. Yerdə 7, 8, 10 dənə sual qalır. Onu saxla, ən sona keç, digərini. Azərbaycan dilində də, İngilis dilində də bunu elə. Ən sonda artıq bu şəkildə sən işləsən və bir sual üzərində çox düşünmədən kifayət qədər çox vaxtın qalacaq sualları cavablandırmağa. Bildiyin sualları, garanti olan sualları qeyd elə, cavab kartında kodlaşdır. Ondan sonra bilmədiyin və yaxud da çətinlik çəkdiyin sualları ən sona saxla. Bu şəkildə həm vaxtın qalacaq, həm bildiyin sualları artıq, belə deyək də, aradan çıxarırsan. Yerdə qaldı şübhəli olduğun və bilmədiyin suallar. Yerdə qalan vaxtda da bunu düşün, həll elə, tapa bildiyini tap. Tapa bilmədiyində ən sonunda uşaqlar heç bir sualı boş saxlamayın. Məntiqlə, belə deyək, cavablandırın. Atın geçsin də, belə deyim. Boş saxlamayın, çünki səhv düz aparmır. Bir ehtimal düz çıxma ehtimalı ola bilər. Xüsusilə də qapalı sualları qətiyyən boş saxlamayın. 5 variantdan biridir. Ümumiyyətlə, cavabdan uzaq tapa bilmədiyiniz halda, cavabdan uzaq olan variantları çıxıb, seçim arasında qaldığınız variantlardan birini seçib cavablandırın. Uşaqlar imtahan çətin olmayacaq. Yəni dediyim kimi, yaxşı hazırlaşan, əziyyət çəkən şagirdlər il ərzində kifayət qədər yaxşı nəticə göstərəcəklər. Bu, bütün ölkədə imtahan verəcək hər bir şagirdə uğurlar arzulayıram. Özünüzü həyəcanlandırmayın. Universitetə hazırlaşanlar üçün bilin ki, bu 9-cu sinif buraxılış imtahanının heç bir mənası yoxdur. Heç bir önəmi olmayan bir imtahandır. Təbii ki, sinifdə, qrupda, nəticə üçün önəmlidir. Amma mənası, təsiri olmayacaq universitetə hazırlaşanlarda. Amma bu kollecə hazırlaşanlar, kollecə gedənlər üçün önəmlidir. Ona görə də hər birinizə sualları işləyərkən çox diqqətli olun. Heç nəyə tələsməyin. Sualın şərtini tam axıra qədər oxuyun. Məsələn, suallar olur ki, hansı aid ola bilməz, uşaqlar aid olanları götürür. Və yaxud da aid ola biləri soruşur, aid ola bilməzləri götürür. O, açar sözlərə xüsusilə diqqətlə yanaşın. Dediyimiz kimi, video çox uzun olmayacaq. Sizə uğurlar arzulayıram. Ümid edirəm ki, istədiyiniz nəticəni əldə edərsiniz. 300 yığmaq istəyənlər 300 yığar. İndi hamı təbii ki, 300 yığmaq istəyər.
minimal bal yığmaq istəyən şagirdlərimiz də olacaq. Çox asan suallar, hər fəndən 6-7-dən asan sual uşaqlar. Bunları cavablandıraraq minimal bal yığmaq mümkündür. Narahat olmayın, istədiyiniz nəticənizi hər biriniz əldə eləyəsiniz. Hər birinizə uğurlar arzulayıram. Və nəticələrinizi uşaqlar, mənim ki, məsələn, hər gün sınaq paylaşırdıq 9-ları üçün, demək olar, hər gün sınaq paylaşırdıq, videolarımız olurdu. Ümid edirəm ki, o sınaqların da sizin üçün faydası olub. İmtahandan çıxandan sonra təxmini nəticələrinizi biləsiniz və cavablar çıxandan sonra da gəlib bu videonun rəy bölməsində öz nəticələrinizi mütləq qeyd edirsiniz. Sağ olun, hər birinizə uğurlar arzulayıram.